Cəlləbat rayonunun Maşlıq kəndində ötən əsrin 60-cı illərində istifadəyə verilən məktəb binası neçə müddətdir qəzalı vəziyyətə düşüb. Binanın cəmi 9 otağında dərs keçmək mümkündür ki, onlar da ibtidai siniflər üçün ayrılıb. Qalan şagirdlər isə yeni dərs ilində də təhsillərini yardımçı tikililərdə, eləcə də bu bina qədər təhlükəli uşaq bağçasının binasında davam etdirəcəklər. Mənim iki uşağım, iki evladım məktəbə gəlir, biri birinci sinifə, biri ikinci sinifə. Xahiş edirəm, bu məktəbə bir əncam eləsinlər, bu məktəbi tiksinlər. Məktəb binasının vəziyyəti göz qabağındadır. Çat verən divarlar, yararsız vəziyyətdə olan tavan və döşəmə. Yağışlı havalarda vəziyyət daha da acınacaqlı olur. Dam örtüyü köhnəldiyindən yağış sinif otaqlarına damır və görməçələr yaranır. İstər şagird olduğum vaxtdan, istərsə də müəllim kimi fəaliyyət göstərdiyim bir vaxtdan məktəbimiz qəzalı vəziyyətdədir. Bizim kəndin məktəbinin şagirdlərinin sayı da 800-dən yuxarı olur. Yəni bu qədər şagird sayının yuxarı olduğu bir yerdə, 6000-dən çox insanın yaşadığı bir yerdə, 100.000-dən çox təsərrüfatın olduğu bir kənddə məktəbimizin qəzalı vəziyyətdə olması həqiqətən bizim üçün bir ürək ağrısı kimi bir şeydir. Məktəbimiz köhnə məktəbdir. Şəraitimiz çox ağırdır. 1960-64-cü illər ərəfəsində səhv eləmirəmsə tikilən məktəbdir. Məktəbimiz 720 şagirddən ibarətdir. 52-53 müəllimimiz var. 25 pedaqoji, üzr istəyirəm, texniki işçimiz var. Yəni məktəbimizin nəticələri də yaxşı olur. Ali məktəblərə qəbul olur, kollecilərə olur. Məsələn bu il 8 şagirdimiz ali məktəbə qəbul olub. Bu vəziyyətdən çıxmaqdan ötürü məktəb üçün yeni bina tikilməlidir. Binanın layihəsi də bir neçə il əvvəl hazırlanıb və torpaq sahəsi də ayrılıb. Amma tikintiyə başlanılmayıb. Yeri gəlmişkən xatırladaq ki, rayonun Musalı kənd orta məktəbinin binası da qəzalı vəziyyətdə olduğundan ötən il qəfildən çöküb. Xoşbəxtlikdən qəza itkisiz ötüşüb. Eyni hadisənin Maşlıq kəndində təkrarlanmaması üçün problemi mümkün qədər tez həll etmək lazımdır. Maşlıq və Musalı kənd tam orta məktəblərinin qəzalı vəziyyətdə olması barədə Lənkəran Astara Regional Təhsil İdarəsi tərəfindən Təhsil Nazirliyinə məlumat verilmiş. Nazirlik tərəfindən Maşlıq kəndində 720, Musalı kəndində isə 180 şagird yerlik məktəb binasının tikilməsi nəzərdə tutulmuş. Bu barədə layihə smeta sənədləri hazırlanmışdır. Növbəti tədris ilində hər iki məktəbdə yeni məktəb binası tikilənədək dərslər əraziyə yaxın olan qonşu məktəblərdə təşkil ediləcəkdir. Demək qalır məktəbin tikintisinə başlamaq. Bu il keçdi. Heç olmasa gələn il Maşlıq kəndində də yeni məktəb binasının tikilməsi ümidi ilə. Günay Bünyadzadə, Şahin Həsənov, Könül Məmmədova, ASTV xəbər.